Prezidentin sözcüsü Mikhail Podolyak bugün özünün Twitter hesabında yazı yazdı. O Avropa ülkelerine müracaat etti. Dedi ki Ukrayna'nın bu müharibədə hedefi ve məqsədi bellidir. Bölgelerini işğaldan azad etmek. Eğer bu yolda Avropa ülkeleri sona dek ədalətin yanında duracaqsa ve dürüst davranmağa devam edecekse, Rusiyanı məğlub edib ordusunu Ukraynadan qovmaq çətin deyil, deyə Podolyak yazır. Bunlar günün əsas yenilikləri idi Samirə. Buyur.